maddi imkansızlıqdan, yaşayışlarının ağır vəziyyətdə olmasına, ehtiyac içindən işləyə bilmədiyinə görə, gözü əlli olduğuna görə, ürəyi xəstə olduğuna görə Məhəmməd özünü ağacdan asaraq intihar etmişdir. Heç onu pensiya da vermədilər. Pensiya da vermədilər. Düzəlmədi. Yəni, bax, sanki, nəinki bu kənd, hətta bu ailəyə qarşı bu cür diqqətsiz olan məmurlar da o Məhəmmədin qatilidir. Vətəndaş Rəna Hüseynova bildirir ki, çətin vəziyyətdə yaşayır. Qarabağ Region TV istinadla xəbər veririk ki, yoldaşı Qarabağ müharibəsi veteranıdır. Fəhli olaraq çalışaraq ailəsini dolandırmağa çalışır. Ana bildirir ki, 5 övladından biri evə maddi olaraq dəstək ola bilmədiyindən intihar edib. Hazırda bir oğlu Kəlbəcərdə hərbi xidmətdədir. Durumları ilə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etmələrinə baxmayaraq heç bir nəticə görülmür. Şəraitsiz evdə uşaqlarını böyüdən ana kanalımız vasitəsilə evinin tikilməsi üçün aidiyyatı qurumlara və imkanlı şəxslərə müraciət edərək dəstək istəyir. Rəhmətə gedəndən 5 idi. Bir rəhmətə girib 4 dənə evladım var. 2 qız yetişdirirəm, 2 dənə doğulan biri bu dəqiqə əskərlikdədir. Kəlbəcərdə. Kəlbəcərin düz özümdədir. Aha. Mən necə dolanırsınız? Valla pis. Yaxşı dolansam mənim belə şəraitim olmaz. 80 manat maaş alıram. Mən 80 manatla şıx pulu verim, qaz pulu verim, uşağımı dolandırım. Yoldaşın 80 manat müharibə veteranıdır da bunu. Hə, Qarabağ veteranıdır. 80 manat maaş gəlir mənim evimə. Bir də anam o çağırı pilesini yığdırır, bu çağırı yağanda da ki oturur evdə. Yağışda yağanda evimin dalı təmiz çəhəri bir dəqiqə girin çəkin, kifsək qoxur. Bax belə dolanırlar, nə heç kimlə yardım gəlmir, nə heç kimlə necə yox. Özüm də xəstəyəm, həm şəkərim var, qıçamda tropum var, ürəyim xəstədir. O gün anda olsun, saat 1-də mən sıxıldım, imkan olmadı skoru çağıra. Qaldım belə. Valla mənim özüm də xəstəyəm, yoldaşım da xəstədir. Çox xaş edilən imkanı xəstə. Adamlardan nə bilim Əmək və Ahalinin Sosial Müdafiəsi Nazirliyindən, bəli icra hakimiyyətindən. Bəli, deputatımızdan Fatma Yıldırımla nə olar ki, ellərə elə yardım göstərirsiniz, mənimkilə də göstərir. Mənimki də Qarabağ uğrunda döyüşdə gedib yaralanıb, öz-özünü yaralamayıb ki. O da səndən ötər can qov. Bir də qədə evlədim can qov torpaqda. Mənə dəstək olun da, mənə köməklik eləyin də. Nə kəndin bələdiyyəsində, nə Sovet sədrində, mən bir belə çöp görməmişəm. Mənim oğlum öldü, mənim o qədər pulum olmadı. Biri gəldi demədi, nəyini götürürsən? Götürə də bilmirdin. Götdüm. Biz yaxşı götdüm. İndi sentyabrın 7-si ili gəlir. İşim maraqlanmır ki, görüm, bu da veteran oğludur. Görüm, nəyini götürəcək, nə verəcək, heç kim. Qapım açmır. Mən də Azərbaycan vətəndaşıyam. Mən də oğul yetişdirmişəm, torpağımın bir əskərini qutarıb gəlib, biri də yenə əskərlikdədir. Mən də Azərbaycan oğulu yetişdirirəm. Çox xahiş edirəm, mənə yardım eləsinlər, mən evimi düzəldim. Mən belə şəraitdə yaşamıyım. Mənim iki qızım var, gələcəyim var, oğlanlarım gələcəyi var. Mən onu istəyirəm, mənə heç nə istəmirəm. Mənə gətirib bir kilo ətlə, bir kilo qətlə mənim başıma allatmasınlar. Mən istəyirəm mənim evimin köməkliyinə. Mən ayrıca nə istəyirəm ki? Valla o 80 manatla mən nə dolanım? 80 manatla nə alım, nə yedirdirim mən uşağım, nə ilə dolandırım? Amma iş də versələr, sosial yardım da versələr, özün də özünüzü ayağa qalxıb düzəldə bilərsiniz. Yenəmirəm, eləyərəm. Vermirlər. Heç də vermirlər. Valla gəl, qoyuna gedib yazılıb, deyib ged, dam tik, düzət qoyununu verim. İmkanım olsaydı mən onu niyə edirdim ki? Valla imkanım yoxdur. İmkanım olsaydı o hamamı rahatlayaram, evimi rahatlayaram. İnki zamanadır mənim hələ hamamım yoxdur. Hansı dövrdür? Valla yoxdur. Bir bu cür şəraitdə yaşadım, aşağı betondur. İmam dedi ki, yağan yağışın hamısı evə yağır. Yağış yağanda mən iki qat qalam çayalı, evimi su basacaq, uşağımı su basır. Mən o dövrdə yaşayıram. Mən artıq şey istəmirəm ki, mənə kömək olsunlar, dəstək olsunlar ki, mən evimi tikim, evimi qaldırım. Və gətirirlər, Fatma Yıldırım bir çox ət göndərir qurbanlıq bayramında. Mən onu bilirəm ki, mənə kömək dur, mən evimi tikim, evimi qaldırım. Mən səni seçmişəm, deputat seçmişəm, seçməmişəm ki, ged özünə pul yıx, özünə günahla, kasıbında, veteranlar da hadi qalır qalsın. Mən heç kimlə dəstək görməmişəm. Nə bələdiyyəmlə, nə Sovet sədrimlə,
Hadi elə bizimki gedi şikayet eləyəndə kəndin bələdiyyəti savisiyadır deyə niyə deyirsən deyə. Biz burada nə yapıyoruz? Nəyəsə niyə bizə kömək durmursan? Niyə dəstək durmursan? Heç kim dəstək durmur bizə. Heç müraciət eləmişsiniz mi xanım icra başçısına, deputata, dövlət? Eləmişik, deyir eləyəcək, hələ də bir ortada bir şey yox. Eləmişik, bizi də bir məktuba da yazı yola salmışıq. Deyilə kömək duracaq, hələ də dururlar. Hələ də eləyəcək, hələ də eləmiklər, heç nə. Bir zəhmət olmasa bir dənə buradan götür. Bax, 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 gördüyünüz, bax, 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 bu şəraitdə yaşayırlar. Bax, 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 gördüyünüz. Bak bak bu pazvalda. Arkadaşlar bir yan karşı. Bak bu pazvalda bak yaşıyorlar. Aynen bu pazvalda yaşayır. Bak bak bu şəraitde yaşayır. Aziz ve değerli dostlar sizlerin her birinizden videonu beğenip böyle yazın ve paylaşmanızı xahiş edirəm. Çünkü siz bunu etmekle bizim çekiliş ettiğimiz ailenin problemlerini istimalleşmesine destek olursunuz. Değerli dostlar sizlerin her birinizden xahiş edirəm. En azından videonu beğenin. Rəy yazın və paylaşın ki, ananın gözyaşı, gözyaşının xatirinə bunu edin. Dəyərli dostlar, bir daha videonu bəyənin, rəy yazın və paylaşın. Hayır, sözünü də kəsirəm, bax, o da namaz qırır. İmkan eləyib, mən onu, bax, öfkəylə ala bilmirəm. Bu bacımız, üzülsən, burada durur, burada. Bax, bu gözə, bax, bu bacımız namaz qılır. Ana imkan eləyib gəl ana, gəl. Buna bir dənə örpək ala bilmir, üst geyimi ala bilmir. Mən Azərbaycanın dəyərli oğullarından üzr istəyirəm. Nə cəvəsini ala bilmirəm, şəm nə möhürünü toba. Möhürünü də ala bilmirsən. Yox. Xan pirəsi ilə üstündə namaz qılır. Bu ana kimi, bu bacı kimi qoşulub ağlamaq qalır. Azərbaycanın dəyərli oğullarından, dəyərli qızlarından, xanımlarından, analarımızdan, bacılarımızdan, namaz əhlilərindən xahiş edirəm. Yəni ev düzdür, bu digər problemləri siz eləyə bilməsiniz də ən azından bu bacını namaz qılır. Ona olan üst geyimi, o namaz üçün ləvazimatları hər birinizdən xahiş edirəm. Nə olar, təşkil edin. Zaten sağ əlin verdiyin sol əl bilməməlidir. Elə bircə dənə bir dəfə bacım desin ki, gətdi bir qardaş, bir bacım, bir anam onu hədiyyə elədi. Cənab Sahil Babayevdən, cənab Vidad İsayevdən, Fatma xanım Yıldırımdan millət vəkili, cənab Zahid Oruçdan, deputatımızdan xahiş edirəm. Bu ailənin yanında olsunlar. Mən Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin, Sosial Xidmətlər Agentliyinə, Məşğulluq Xidmətinə xahiş edirəm. Bu ailəyə baş çəksinlər, dəstək olsunlar, kömək olsunlar ki, evim tikilsin. Vallahi ac qalaram, mənim evim tikilsin. Amma sizə sosial yardım versələr, maaş versələr, özünüz də tikə bilərsiniz. Eləyərəm, yeləmirəm. Əlbəttə. Yəni biz sən elə deyirsən, deyirlər, yox, bizə bizlik deyil, cığallıq eləyirlər. Yəni qoy ən azından onları təmin eləsinlər. Onu da eləyən bir insan çıxacaqdır, bir məmur çıxacaqdır.